Söhbət zamanı Trump iyunun 12-sində Singapurda Şimali Koreya lideri Kim Chen In ilə görüşə hazır olduğunu bəyan edib. Amerika prezidenti həmçinin Kim Chen In'in məktubunu maraqlı adlandırıb. Şimali Koreya lideri Kim Chen In'in Singapurda otel hesabını ödəyəcək tərəf isə hələ ki müəyyən edilməyib. Şimali Koreya liderinin qalacağı mehmanxanada prezident otağının bir gecəsinin qiyməti 6000 dollardır. Bu hesaba onun müşayiət edəcək nümayəndə heyətinin otel hesabı daxil deyil. Bundan başqa Şimali Koreya tərəfi Pxenyandan Singapura uçmaq üçün dövlət təyyarəsi də tələb edə bilər. Məlumata görə, Şimali Koreya xərcləri başqa tərəfin öz üzərinə götürməsini istəyərdi, amma Amerika bütün xərcləri boynuna götürməyə hazır olsa da, bunu qarşı tərəfə təhqir edici təsir bağışlayacağından ehtiyatlanır. Ona görə də Amerika Singapurla Şimali Koreyanın hesabını ödəməsinə dair danışıqlar aparır. Belə bir təcrübə artıq olub. 2018-ci ildə Cənubi Koreyanın Pxenchxne şəhərində keçirilən qış olimpiya oyunlarına gedən Şimali Koreyadan olan nümayəndə heyətinin xərclərini Seul üzərinə götürmüşdü. Həmin vaxt bu, Cənubi Koreyaya 2,6 milyon dollara başa gəlmişdi.